Ölkədə son günlər koronavirus epidemiyasına yoluxan şəxslərin sayında ciddi artım müşahidə olunur. Yoluxma halları ilə yanaşı, ölüm faktları da çoxalır ki, bu da vəziyyətin rəyçan olmadığını göstərir. Digər tərəfdən nəzərə alsaq ki, sentyabrdan etibarən yeni tədris ili başlayır və dərslər ənənəvi qaydada keçirilə bilər. Ancaq mövcud vəziyyət belə davam edəcəyi təqdirdə, ənənəvi tədrisə keçiddə də ciddi problemlərin yaranması istisna edilmir. Maraqlıdır, bəs görəsən nə baş verir? Bildiyiniz kimi 1200-ün üzərində bir rəqəmlə biz qarşılaşdıq. 4 rəqəmli rəqəmə gəlib çatmışıq. Və bu da onu göstərir ki, bizim ən böyük problemlərimizdən biri zamanında qiymətləşmə işinin 80%-ə çatdırmamızdır. Ən azından 80%-ə birinci etap çatmalıdır ki, biz bunu 4 rəqəmlinin 3 rəqəmli ilə və digər kiçik rəqəmlərlə olunmasını görə bilək. Sentyabr ayının birinə qədər əhalimizin heç olmasa bir 80%-nin birinci etap qiymətləşmə işindən keçirilməsi gözlənilir və inşallah bunlar olarsa, ikinci etapın olunması isə demək sentyabr, oktyabr aylarının, noyabr aylarının əvvəlinə 60-65-70% kimi də olarsa, artıq bizdə bu xəstəliyin o qədər də qlobal olması, o qədər də təhlükəli olmasına elə bir lüzum qalmaz. Azərbaycanda delta ştamının mövcudluğuna da diqqət çəkən mütəxəssislər əhalini iki qat diqqətli olmağa və vaksinasiya prosesində fəal iştirakə çağırırlar. Burada qiymətləşmə işi nə qədər sürətlə aparlarsa, bu xəstəliyin aşkarlanmasında və xəstəliyin gedişatında o qədər ağırlaşmalar olmaya bilər. Yenə də biz özümüzü qorumalıyıq, yenə də biz kontaktlardan, tanımadığımız insanlarla bir yerdə olmaqdan çəkinməliyik. Və çalışmalıyıq ki, ətrafımızda olan insanlarla kontaktda olduqda dərhal dezinfeksiya edici maskələrdən və çalışana qədər maskalardan istifadə etməliyik. Ən çox qapalı müəssisələrdə, maşınlarda, taksilərdə və yaxud da avtobuslarda getdiyimiz zaman bu maskadan istifadə etmək vacibdir. Xatırladaq ki, son sütq ərzində Azərbaycanda yeni növ koronavirus infeksiyasına 1242 yoluxma faktı qeyd alınıb. Analiz nümunələri müsbət çıxan 8 nəfər isə vəfat edib.